Salam. Lerikdə baş verən təcavüzə biz hamımız Azərbaycan xalqı olaraq protest etməliyik. 13 yaşlı qızı təcavüz etdilər və atasından da məcburi şəkildə şikayəti geri aldırdılar və nağıllar danışmağa məcbur etdilər. Əgər bugün biz susacağıqsa, bütün Azərbaycan xalqının gəncləri, qızları, oğlanları, ataları, anaları bu işə susacağıqsa, protest etməyəcəyiksə, küçələrə axışmayacaqsa, demək, hər bir azərbaycanlının övladı bu təcavüzə məruz qala bilər və qanı bata bilər. Bundan başqa faciəli işlər də ola bilər. Qızlarımıza qarşı, oğlanlarımıza qarşı, vətəndaşlarımıza qarşı. Bugün elə bir momentdir ki, Azərbaycan xalqı susmamalıdır. Çünki 13 yaşında qız hər bir vətəndaşın qızı ola bilərdir. Və bu təcavüzdən sonra onlar qızın atasından belə məcburi şəkildə şikayətini geri götürməyə, nə bilim, başqa-başqa nağıllar danışmağa məcbur etdilər. Biz bu işləri bilirik ki, Azərbaycan xalqını buna məcbur edirlər. Amma bugün vicdanlı vətəndaşlar, şərəfli, namuslu, qeyrətli, vətən dərdi çəkən, xalq dərdi çəkən vətəndaşlar susacaqlarsa, Azərbaycanın başında daha böyük bəlalar çartlayacaq. Çünki bu rejim, Əliyevlər rejimi, Əliyevlərin rejiminin ətrafında olan quldur dəstələri Azərbaycanı təcavüzlərə məhkum edib və məhkum da edəcək. Çünki bizlər susuruq. Susmamalıyıq. Ən azından xaricdə yaşayan vətəndaşlar, hər biriniz bir video çəkin, paylaşın, bir status yazın, bir petisiya yaradın, təcavüzə son, zorlamalara son, uşaq zorlamalarına son qoyaq.